Herkesi hoş gördüm. Mən psixoloq Samira Bağrova ilə davam edirik. Bu yaxınlarda Instagram səhifəmdə sorğu-sual rubrikasından məlum oldu ki, xanımlar gəlin qaynana mövzusundan danışmağımı istədilər və qaynanalar və gəlinlər. Bu problem bitmir ki, bitmir. Həqiqətən mi iki qadın bir kişini paylaşa bilmir? Təbii ki, istisnalar var. Daha sivil ailələrdə həyata baxış açısı daha geniş olan insanlar təbii ki, anlayırlar ki, evlənmiş cütlüklərin artıq özlərinə aid həyatı, özlərinin bir ailəsi var. Müdaxilələr yalnız problem yaradacaq. Ümumiyyətlə, gəlinlərin tez-tez istifadə elədiyi cümlə var ki, qaynanam məni qəbullanmır və yaxud da həyat yoldaşım anasının sözü ilə davranır. Əgər bir kişi konkret olaraq həqiqətən ana sözü ilə oturub durursa, ananın gül balası deyək, əsasən tək övladlı ailələrdə bu problemə daha çox rast gəlinir. Onlar arasında dərin bir bağ var. Adətən qeyd olunur da, ana-oğul arasında məsafə olmalıdır, amma o məsafə qopmamalıdır. Biraz dərinləşdikcə gələcəkdə belə bir problemlərlə üzləşmək olur. Və əgər gəlin cəhd göstərirsə ki, kişini dəyişsin, bu mümkün olmayacaq. Çünki cəhd etdikcə daha böyük problemlərlə rastlaşacaq. O yüzdən insanı olduğu kimi artıq ya qəbullanmalıdır və yaxud da qəbullanmır. Hər bir gəlin anlamalıdır ki, onun həyat yoldaşı onun tək əri deyil, eyni zamanda valideynlərinin oğlu olmaqda davam edir. Eləcə də hər bir qaynana anlamalıdır ki, əgər gəlini ailə içində xoşbəxt deyilsə, onun oğlu da xoşbəxt deyil. Ümumiyyətlə, gəlin qaynana söz söhbəti, konflikti hər zaman olub, önəmli olan böyük davalardan yayınmaqdır. Bu məsələnin həlli yolu varmı? Var. Bu məsələdə həlli yolu ailənin başçısı sayılan kişidir. Təbii ki, tərəfkeşlik etmədən, adalətli davranaraq, subordinasiyanı qoruyaraq barışıqlar elan etməlidir. Ümumiyyətlə, evlilik öncəsi kişi öz ailə modelini, anasının xarakterini öncədən anlatmalıdır və gələcək xanımı ya qəbullanmalıdır bunu, ya da qəbullanmır. Bəzən də olur ki, ailə başçısı xanım olur, öz qaydalarını tərtib edir və qəbullanır. Ümumiyyətlə, problem varsa və öncədən qəbullanma yoxdur, düşünülür ki, evlilik sonrası düzələcək, düzəlmir.